Ad soyadınızı deyin. Ad soyadını deyin. Erman Kerimov, Kızıldan Karabağlıyım. Adınızı deyin. Adınızı deyin. Erman Kerimov, gelsin. Servan Kerimov. Servan Kerimov. Niye qaraçılıq göstərdin? Bir dəqiqə, qarını niyə vurursan? Gəncəsən sən. Gəlmişəm lider. Qarabağ üçün nə istəyirsiniz? Hə? Qarabağ üçün nə istəyirsiniz? Hakimiyyətdən. Necə olur? Necə açmasın? Onların daxili idi. Siz nə məqsədiniz nədir? Məqsədimiz istefanı olucu. Kimdən istefanı tələb edirsiniz? Hökumətdən kim nə edir? Səndən istəməyəcəyik. Hökumətin hansı tələblərini bəyənmirsiniz ki? Heç bir tələb. İşlərini? Heç bir tələb. Hökumətin islahatları haqqında nə deyə bilərsiniz? Onlar islahat, oyuncaq oynayırlar damaqda. İslahat var. Nə problemdir? Niyə saxlayırsınız? Vətəndaşı niyə saxlayırsınız? Boşlayırsınız. Sizə buraxın əmri verilir. Buna da. Polisin qanuna tabi ol, vətəndaş. İctimai sərhədi pozmuyor. İctimai sərhədi niyə pozursunuz, vətəndaş? Yolda kənara. Yolda kənara çıx. Yolda kənara çıx. Yolda kənara. Düşməsin. Bu torpağın sahibi bu torpağı müdafiə etməyə bacarmalıdır. Sən nə deyirsən Şaşağa? Sən nə deyirsən Şaşağa? Sən bilməzsən. Çox yaxşı. Bunu bağlamış. Gəlin qazıyam gözüm lan. Saçıra. Power bakçı. Aman Bura. Otuz yer. Sizə buraxın əmri verilir. Sizə buraxın əmri verilir. Sizə buraxın əmri verilir. Sizə anad olmuyor. Buna bak. Siz niyə saxlamaq istəyirdilər ki? Siz bir yerdə dayanın da en azından. Mən niyə buraxın? Mən öz gördüyüm üçün. Gəl, bak iş gördüğüna gör. Neyə görə saxlayın? Damadan, millet yatırmamışı. Hələ bir iki göz dillər kimsi, gəl, mağaza deyil. Çıxın da çıxın, döş duyanmışsınız, kimi gözləyir? Siz hazır gəldiniz. Bakıdan başıdan şu bala doldur. Kim, kim, nədir, kim, kim, kim? Thank you.
Siz nə məqsədiniz nədir? Məqsədimiz istefanı olucu. Kimdən istefa tələb edirsiniz? Hökumətdən kim nə edir? Sən nə istəməyəcəksən? Hökumətin hansı tələblərini bəyənmirsiniz ki? Heç bir tələb. İşlərini. Heç bir. Hökumətin islahatları haqqında nə deyə bilərsiniz? Mən islahat oynayırlar cəmaatla. İslahat var. Baxmayaraq ki, istifa uşaqları səsləndirilir. Hələ... Yalancın aşağı. Uzun aşağı, keçin ova aşağı. Keçin, çoxdan mutlasa. Keçin aşağı. Mən jurnalistəm. Mən toyam jurnalistəm. Daha iki aşağıda. Çox mədəni sırada bayaqda 50 dəfə deyirlər ki, amma sən niyə? Linebet, dünya üzrə ən yaxşı idman mərcunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosipet yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.